Niyə möminlərin əksərtinin gündəmi bu dediyimiz məsələlərdir? Çünki möminlərin əksərtinin gündəmini dırnaq arası elm tələbələri və hocalar formalaşdırır. Yəni, xarici əxlaqı, xavarici əxlaqı, dolayı yolla bədəvi əxlaqı bugün müsəlmanlar içərisində davam edir. Hətta xavariciliyə ən müxalif olan topluluqlar tərəfindən. Düşünün ki, din insanların arasındakı münasibətləri düzəltmək üçün gəlibdir. Sənin təbliğ elədiyin din sayəsində eyni dinə, eyni etiqada özünü nisbət eləyən müsəlmanlar bir-birinə salam vermirlər. Dinin hər hansı bir yorumunu din yerinə qoyub, digər bütün yorumları rədd eləyib, o yorumu mütləqləşdirib, bunun üzərinə dostluq və düşmənlik qurmaqdan gedir söhbət. Və sən xavarislərə qarşı olan birisi olsan belə, bu əxlaq səndə varsa, tənqid edilən xarakter üzərindəsən. Məsələn, necə həddə aşırlar? Bəziləri ilə təkfirdə həddə aşırlar. Yəni, özləri kimi düşünməyən müsəlmanları kafir adlandırırlar. Bəziləri isə bidətçi adlandırmaqla həddə aşırlar. Yəni, kimə gəldi bidətçi demək? Sənin müdafiə elədiyin alimə dil uzadılır deyə əsəbləşən, qəzəblənən insan Allah inkar edilərkən, Allaha şəriş qoşularkən, Allahın Quranı inkar edilərkən bu qədər qəzəblənmədin. Və istəyimiz, niyyətimiz odur ki, möminlər arasında qardaşlıq, bağ formalaşsın, möminlər bir-birlərinə qarşı kinlə baxmaqdan qurtulsunlar. Bismillahirrahmanirrahim, elhamdülillah və salatu və salamu alə rasulillah. Bugün Allahın izni ilə müsəlmanlar olaraq içərisində olduğumuz vəziyyəti dəyərləndirmə adına bəzi fikirlərimi bölüşmək istəyirəm. Bildiyimiz üzrə Uca Allah Quran-ı Kərimdə davamlı insanları düşünməyə dəvət eləyir və insan olaraq bizi digər canlılardan fərqləndirən əsas xüsusiyyət, əsas özəllik olaraq da Rəbbimiz düşünməyə qeyd eləyir. Necə ki, biz Quran-ı Kərimdə görürük ki, Allah-u Teala buyurur ki, müminlər, müsəlmanlar o kimsələrdir ki, onlar sözü eşidərlər, sözü dinləyərlər, ən gözəlinə tabi olarlar. Möminləri Allah-u Teala bu cür vəsif eləyir. Yəni, ətrafda danışılan sözləri, verilən məlumatları, bilgiləri eşidərlər, dinləyərlər. Eşitdikləri içərisində ən gözəlinə tabi olarlar. Ən gözəlinə tabi olmaq üçün insanın eşitdiyi məlumatları, eşitdiyi bilgiləri sağlam şəkildə analiz etməsi lazımdır, təhlil etməsi lazımdır. Yəni, buradan başa düşdüyümüz odur ki, mömini, mömin ilə əsli vəsiflərdən, yəni xüsusiyyətlərdən birisi, təhlil qabiliyyəti olan, təhlil eləyən, düşünən və düşünməsinin nəticəsində də sözün ən gözəlinə tabi olan insan olmaqdır. Yəni, möminliyin əsli vəsiflərindən birisi budur. Amma möminlər və müsəlmanlar olaraq, namaz qılan insanlar olaraq biz içərisində olduğumuz vəziyyəti dəyərləndirdikdə görürük ki, hal-hazırda müsəlmanların yaşadığı torpaqların əksəriyyətində, elə öz yaşadığımız torpaqlar da bunun içərisində daxil eləyək deyirik ki, müsəlmanlar Uca Allahın vəsf etdiyi bu şəkildən çox-çox uzaqdadırlar. Yəni, biz kütlənin ümumi abhavası içərisində yaşayan insanlar halına gəlmişik. Təbii ki, bu dediyimizi açmaq və bunun üzərinə çox geniş mülahizələr yürütmək mümkündür. Amma bu fikirləri bildirməkdən məqsədimiz odur ki, hal-hazırda biz möminlər olaraq, müsəlmanlar olaraq həqiqi gündəm olaraq nələri bəlirləməliyik və hal-hazırda bizim danışdıqlarımız, düşündüklərimiz, yaşadıqlarımız və gündəmimiz nədir? Bu ikisi arasındakı fərqi göstərmək adına bu məsələləri qeyd edirəm. Burada birbaşa mövzunun özünə girmədən öncə bir məsələni qeyd etmək istəyirəm ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin yaşadığı dövrü oxuduqda, siyər kitablarında, həmçinin də Quran-ı Kərimin özünü oxuduqda gördüyümüz bir təbəqə var ki, Uca Allah kitabında bunlardan bəhs eləyir, həmçinin hədislərdə çox qarşılaşırıq. Bədəvilər dediyimiz bir təbəqə var. Bədəvilər çöl ərəblərinə verilən addır. Yəni, ərəblər içərisində şəhərdə yaşamayan, çöldə daha çox çobanlıqla məşğul olan, şəhər həyatından uzaq olan insanlar var idi. Təbii ki, biz burada ümumiləşdirmə eləyərək hər hansı bir topluluğu ümumi şəkildə pis və yaxşı adlandırma niyyətində deyilik. Sadəcə, bədəvilərin haqqında biz oxuduqda və ya onlarla bağlı gəlmiş hədislər, siyər kitablarında, məsələn, onların Allah Rəsulü sallallahu aleyhi ve sellemə münasibətlər və digər xüsusları gördükdə və həmçinin Quran-ı Kərimdə onlar haqqında gəlmiş ayələrə baxdıqda bir məsələni görürük ki, bədəvilik əslində bir xarakterin göstəricisidir. Yəni, bədəvilik mədəniliyin əksi olaraq Quran-ı Kərimdə, hədislərdə, siyər kitablarında qarşımıza çıxır. Yəni, bədəvi dediyimiz o insanların standart xarakterik özəllikləri vardır, xüsusiyyətləri vardır. Bu insanlar daha çox sərt xarakterli idilər və hər hansı bir əks fikrə, yəni qəbullandığı, özündə formalaşdırdığı, qəbullandırdığı fikrə zidd olan başqa bir görüş, bir fikir eşitdiyi zaman ona qarşı loyal münasibət göstərməkdən uzaq, bir yönümlü baxan, bir yönümlü xarakter olaraq formalaşmış insan tipidir bədəvi. Bu səbəbdən bədəviliyi dəyərləndirdikdə görürük ki, bu insanlar
ümumiyyətlə mədəniyyət dediyimiz, mədəni yanaşma dediyimiz o yanaşmanın tam ziddini sərgiləyirdilər. Bunu hədis oxuyanlar, hədis kitablarını oxuyanlar bilirlər. Onların Allah Rəsulü sallallahu əleyhi və səlləmə yönəlik bəzi ədəb xaricindəki hərəkətləri və digər şeyləri görür. Yəni onların içərisində müsəlman olanlar daxil bu vəziyyətdə idi. Burada bir, yəni bu bədəvilik üzərindən bu işin biraz belə deyək, sosioloji təhlilini etdiyimiz zaman gördüyümüz bir şey var ki, bədəvilər niyə bu xarakterdə idilər? Bunu dəyərləndirməliyik ki, bu günün dünyasına burdan biz hansı çıxarımları eləyə bilərik, onu başa düşək. Ümumiyyətlə şəhər və kənd yaşayışında belə bir fərqlilik var ki, bədəvilik də bunun bir örnəyidir. Şəhər mühiti elədir ki, orada fərqli bölgələrdən, fərqli xarakterdən insanların kompakt yaşadığı bir yerdir. Kənd isə bəlli zəmində yetişmiş, bəlli xarakterə sahib olan insanların kompakt yaşadığı yerdir. Və eyni zəmində yetişmiş, eyni bölgəyə məxsus, eyni adətlər içərisində böyümüş insanların özəlliklərindən birisi odur ki, onlar başqa fikrə qarşı tolerant və loyal ola bilmirlər. Çünki şəhər mühitində çox fərqli bölgələrdən insanların bir arada yaşaması o insanlara bərabər yaşama mədəniyyətini öyrədir. Bədəvilikdə gördüyümüz əsas xüsusiyyət budur ki, onlar bərabər yaşama mədəniyyətini bilmirlər. Yəni, başqa fikirdən olan insanlarla bərabər yaşama mədəniyyəti bədəvilərdə formalaşmamışdır. Və bunun əsas özəlliklərini də dediyimiz kimi biz ta elə hədis kitablarından, siyer kitablarından da görmüş oluruq. Bu, tarix boyunca davam edən prosesdir. Burada biz şəhərli kəndli ayrımı eləyib, şəhərli üstün, kəndli aşağı mənasında bunu demirik. Təbii ki, mədəniyyət dediyimiz şey insanın şəhərli və ya kəndli olmasına bağlı bir şey deyil. İnsanın oxumalarına, nəm xarakterinə, özünə bağlı bir şeydir. Amma burada yayğın bir xüsusiyyəti qeyd etməyə çalışırıq ki, ümumiyyətlə, ta o vaxtlardan belə fərqli bölgələrdən gəlib eyni yerdə məskunlaşan şəhərli dediyimiz insanlar başqa mədəniyyətlərdən çıxmış insanlarla bərabər yaşamağı öyrəndikləri üçün daha mədəni insan profili ortaya qoymuşdular. Baxın, təkrar dənə-dənə fikirlərimi izah eləməyə çalışıram ki, məramımız başa düşülsün. Yəni, bədəvi insanların xüsusiyyətləri vardı. Onlar danışarkən qarşı tərəfə qarşı ədəbsizlik edirdilər, ifadələrini düzgün seçmirdilər, qarşı tərəfin insanlığını nəzərə almırdılar. Oturuşmuş adət-ənənələrinin, düşüncələrinin əksinə bir fikir eşitdikdə, mütləq şəkildə o fikrə qarşı aqressiya nümayiş etdirirdilər. Baxın, aqressiv, yəni hər hansı bir fikrə qarşı aqressiv olmaq bu bədəviliyin xüsusiyyətlərindən birisidir. Allah Rəsulu sallallahu əleyhi və səlləm Mədinəsində isə Allah Rəsulu bilirsiniz ki, Mədinədə bir mədəniyyət qurdu həm də Allah Rəsulunun Mədinəsində isə tam əksi olurdu. Yəni Allah Rəsulu sallallahu əleyhi və səlləm o bədəviliyin əksini formalaşdırmağa çalışırdı öz qurduğu Mədinəsində. Çünki Mədinə mədəniyyətin beşiyi idi. Onun üzərindən mədəniyyət qurulurdu və gələn ayələrə, Allah Rəsulunun hədislərinə biz diqqət etdikdə görürük ki, xüsusən mədəni insan profilini formalaşdırmağa çalışır bizim şəriətimiz. Yəni mədəni insan necə olar? Təkrar qeyd edirəm. Danışığı düzgün, ifadələri düzgün, qarşı tərəfi incitməyən, yaralamayan, hətta qarşı tərəf səninlə çox əks zidd fikirləri paylaşsa belə, yəni sənin tam ziddində birisi olsa belə, onun fikirlərinə qarşı aqressiv olmayan, Allah Rəsulü sallallahu əleyhi və səlləmin yaşantısı bunun örnəyidir. Necə ki, Quran-Kərimdə Allah Rəsulunun gözəl əxlaq üzrə olduğunu, ən böyük əxlaq üzrə olduğunu bizə bildirir və Allah Rəsulunun bu gözəl əxlaqı örnək götürməyimiz gərəkən, Quranda xüsusən vurğulanan gözəl əxlaqı da bu idi əslində. Yəni mədəni insan tipi və bədəvilik Quran-Kərimdə əxlaqın tam əksi olaraq bildirilir. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləmin məscidinə gəlib uca səslə qışqırmaları, Allah Rəsuluna yönəlik ədəbsizlik etmələri, bunlar nəyin göstəricisi idi? Demək ki, bədəvi insan böyük kiçik yeri bilmir. Böyüklə necə rəftar olunur, kiçiklə necə rəftar olunur, valideynə qarşı necə rəftar olunur, uşağa qarşı necə rəftar olunur, bunları bilmir. Məsələn, Allah Rəsulu sallallahu əleyhi və səlləm uşaqları qarşı xoş münasibət göstərdikdə, uşaqlarını öpdükdə bədəvi insanlar deyirdilər ki, məsələn, adam deyir ki, mənim nisbətən uşağım var, mən hələ heç birinin üzündən öpmüşəm deyir. Yəni uşağına qarşı nəvaziş anlayışı yox idi bu insanlarda. Bunları qeyd etmə səbəbimiz odur ki, bəlli bir xarakteri təmsil edir. Yəni bunun üzərinə əslində çox silsilə olaraq dərslər eləmək mümkündür. Yəni Quranda bədəvilik və mədənilik Allah Rəsulu sallallahu əleyhi və səlləmin formalaşdırmağa çalışdığı insan tipi və bunun tam əksi o dövrdə yayğın olan insan tipi. Birisi ki, bu insan dediyimiz bir varlıq çox mürəkkəb varlıqdır xarakter baxımından və insanı belə deyək, kompleks bir şəkildə formalaşdırmaq üçün Allah Rəsulu hər bir şeyə vurğu eləyirdi. O cəmiyyətdə formalaşmamış təmizlik anlayışına çox ciddi vurğu eləyirdi. Danışıq, rəftar, hər bir şeyə Allah Rəsulu sallallahu əleyhi və səlləm çox önəmli vurğu eləyirdi. Bu girişi etdikdən sonra əsas məsələmizə gəldikdə isə bunu qeyd etmək istəyirəm ki, demək bədəvilik o
dövrdə bir problem olaraq qarşımızda idi. Allah Rəsulu onları mədəniləşdirməyə çalışırdı. Bu bədəvilik bir müddət sonra dini fikir olaraq ortaya çıxdı. Ümumiyyətlə, bir şey bilmək lazımdır ki, hər hansı fikri müdafiə edən insanlar, bugün bilirsiniz ki, bugün İslam dünyasında özünü İslamı nisbət edən, ibadət edən, namaz qılan insanlar içərisində çox fərqli, bəlkə yüzlərlə zidd qütblü fikirlər var. Və bunun tarixi kökləri də var. Yəni, tarix boyunca da gəlmiş, keçmiş nə qədər məzhəblər var, firqələr var. Biz bu məzhəbləri və firqələri dəyərləndirdikdə görürük ki, bədəvilik bir müddət sonra bir firqə üzərindən artıq din olmağa başladı. Çünki ümumiyyətlə insan hər hansı bir fikir mənimsəyirsə, yəni hər hansı bir məzhəbi, hər hansı bir firqəni və ya hər hansı bir fikri mənimsəyirsə, Quran-ı Kərimdən və ya hədislərdən istədiyi fikrə dəlil tapa bilir. Yəni, bu Quran və hədislərdəki haşa qüsurdan qaynaqlanan bir şey deyil. Ümumiyyətlə, insan xarakteri belədir ki, istədiyini bir baxıma mətnə dedizdirə bilir. Dolayı yolla, ya yorumda, ya təvillə və ya nasın sırf zahirini götürməklə. Bu, əsasən hansı şəkildə edilir? Ümumiyyətlə, qayda budur ki, istənilən bir mətni oxumada, həmçinin Quranı və hədisləri oxumada da qayda budur ki, hər hansı bir mövzuda dinin o mövzudakı mövqeyini bilmək üçün o mövzuda gəlmiş bütün ayə və hədislər cəm edilməlidir ki, tam olaraq sən Allah və Rəsulunun burada nəyi qəsd etdiyini başa düşmüş olasan. Amma hər bir firqə o orijinal İslam anlayışından çıxdıqdan sonra parçacı oxumaq şəklində, yəni o kompleks oxumaqdan çıxaraq parçacı olaraq oxumaq şəklində Qurana və hədislərə yanaşdıqda illaki öz iddialarına Quran və hədislərdən dəlillər, dayanaqlar tapa bilirlər. Və belə dəlillər, dayanaqlar tapa bildikləri üçün bədəvilik bir müddət sonra İslam toplumunda artıq bir firqəni təmsil edən hala gəldi. Bu da İslam tarixində bilirsiniz ki, firqələrin ilk çıxdığı dönəmlər var. İlk ortaya çıxan, yəni sahabənin o əsli anlayışından Allah Rəsulü sallallahu əleyhi və səlləm yetişdirdiyi o topluluğun əsli anlayışından ilk çıxan, o yoldan ilk sapan firqələrdən birisi xaricilik dediyimiz firqə idi və ya məmlərsin daha çox xavaris deyə tanınan firqə idi. Bu firqə Əli radiyallahu anhə, yəni Əli bin Əbu Talib radiyallahu anhın müxalifəti ilə ortaya çıxmış bir firqə idi və bu firqənin zəmini bədəvilik idi. Çünki xaricilik bədəvilik içərisindən çıxmışdı. Və xariciliyin yanaşmasına baxdıqda bədəviliyin artıq din olaraq qəbullandığını görmüş oluruq biz. Yəni, dinin əsli anlayışından çıxaraq, öz xarakterində olan və öz yaşantısında və nədirsə insanlığında olan problemlərə dini zəmin axtarıb, oradan bunu din halına gətirmə vəziyyətini görmüş oluruq. Yəni, bədəvilik artıq dinləşmiş oldu xariciliyin timsalında. Məsələn, bunun ən bariz örnəyi, indi mən burada firqələr tarixi ilə bağlı danışmaq istəmirəm. Sadəcə günümüzə işıq tutmaq istəyirəm bu məsələ üzərindən. Xaricilərin ən əsli xüsusiyyətlərindən birisi nə idi? Onlar Quran-ı Kərimdə xüsusi olaraq bəzi ayələri və bəzi hədisləri seçərək, əsasən ayələr üzərindən gedirdi onlar, hədislər üzərindən deyil, bəzi ayələri seçərək, parçacı oxuma şəklində o ayələri alaraq, əks fikri səsləndirən müsəlmanları, başda Həzrət Əli radiyallahu anh olma şərti ilə, əks fikri səsləndirən müsəlmanları, yəni bunların anlayışının əksini deyən müsəlmanları təkfir etməklə biz xariciliyi xarakterizə etmiş oluruq. Təkfir etmək kəlməsindən qəstimiz odur ki, yəni əks fikir səsləndirən müsəlmanları kafir gördülər. Kafir görmək bir müsəlmanın digər müsəlmanın fikrinə qarşı ən zid mövqeyinin göstəricisidir. Yəni aqressiyanın ən, belə deyək, kirdə aqressiyanın ən zid örnəkləndirilməsidir. Yəni xariciliyin ən əsli xüsusiyyəti nə idi? Onlar özləri kimi düşünməyən digər müsəlmanları kafir görürdülər. Ən əsli xüsusiyyətləri buydu. Və bu xaricilik, tarixini bilənlər bilir ki, Əli radiyallahu onlarla savaşdı, ondan sonra İslam ümmətinin başına bəla oldular, ondan sonra bir çox, yəni tarix boyunca şəkil dəyişdirə-dəyişdirə gəldi və günümüz dünyasına gəldikdə biz görmüş oluruq ki, hal-hazırda müsəlmanlar arasında bu xariciliyin daha ona bənzər halları mövcud olmaqla yanaşı, burada mən başqa bir tərəfə qurğu etmək istəyirəm. Yəni, burada qəsdimiz xaricilərin əlamətini, yəni xavarislərin əlamətini daşıyan bugünkü özünü İslama nisbət edən qruplar hansıdır? Qəsdimiz bu deyil. Çünki aşağı-yuxarı bu qruplar bütün müsəlmanlar tərəfindən radikallıqla ittiham edilirlər və rədd edilirlər. Lakin burada ən əsli üzərində dayanmağımız gərəkən məsələ odur ki, bugün özünü İslama nisbət edən çox fərqli firqələr, məzhəblər, qruplar arasında da xariciliyin dolayı yolla bədəviliyin ana damarı davam edərək gəlir. Yəni, şərt deyil özünü o şeyə nisbət edəsin və ya özünü haqq əhlinin yoluna da nisbət edə bilər. Mən burada hər hansı bir məzhəbin, firqənin adını çəkmək istəmirəm. Çünki burada bizim tənqid elədiyimiz şey, üzərində dayandığımız şey əxlaq məsələsidir. Biz burada etiqadi, fikri ixtilaflardan danışmırıq, əxlaqdan danışırıq. Yəni, xarici əxlaqı, xavarici əxlaqı
Dolayı yolla bədəvi əxlaqı bugün müsəlmanlar içərisində davam edir. Hətta xavarisliyə ən müxalif olan topluluqlar tərəfindən. Çünki xavarisliyin əxlaqı nə idi? Xavarisliyin əxlaqını qeyd elədik ki, bunun sosioloji zəmini bədəvilikdən gələn bir şeydir. Xavarisliyin ən əsli əxlaqi xüsusiyyəti odur ki, bunlar bir görüşü seçirlər özləri üçün. Yəni adam hər hansı bir görüş bildirir. Bu görüşün doğru və ya yanlış olması ayrı bir müzakirə predmentidir. Ayrı bir müzakirə mövzusudur. Bu görüşün əksinə görüş bildirən müsəlmanlar var. Həmən o müsəlmanlara qarşı əks mövqe bildirmək, yəni, baxın, sən əks mövqe ola bilər, bunlar ədəbli çərçivədə, mədəni çərçivədə müzakirə də edilə bilər. Amma xavariz əxlaqının ən əsli xüsusiyyəti budur ki, əks görüş bildirən müsəlmanları kafir görür, mədəni müzakirədən uzaq qalır, aqressiv olur və Allah Rəsulü sallallahu aleyhi ve sellem xavarislərdən bəhs edərkən zikr etdiyi özəlliklər var. Deyir ki, onlar müşrikləri buraxarlar, müsəlmanları öldürərlər. Bu gün bu xüsusiyyət həmən-həmən bütün müsəlman qruplarda var, təəssüflər olsun ki. Yəni böyük əksəriyyətində deyək, çünki hamısını deməyimiz doğru olmaz, böyük əksəriyyətində var. Yəni nədir məsələ? Sən hər hansı bir görüşü müdafiə edirsən. Bu görüşün əksinə birisi bir görüş bildirir. Heç başqa firqədən olmağına da ehtiyac yoxdur. Əks bir görüş bildirir, həmən ona qarşı bir repressiya dalğası başlanır. Ümid edir ki, biz düşünən insanlara xitab edirik və istəyimiz odur ki, qərəzsiz şəkildə hər kəs dediklərimizi dəyərləndirsin. İndi biz bunu deyəndə, dinləyənlər içərisində belə bir fikir, belə bir etiraz səslənə bilər ki, məsələn, ola bilər biz başqa fikrə qarşı aqressivik, hər hansı bir firqənin nümayəndəsi, amma biz onları kafir görmürük. Sən həqiqətdə xavarislərin etdiyi kimi digər fikir səsləndirənləri təkfir etməsən belə, yəni kafir görməsən belə, praktiki olaraq onların tətbiqatını sən eləyirsən digər müsəlmanlara qarşı. Yəni, məsələn, belə deyək, burada bizim tənqid elədiyimiz şey konkret olaraq İslamın hər hansı bir yorumunda radikallıqdan söhbət gedir. Yəni, dinin hər hansı bir yorumunu din yerinə qoyub, digər bütün yorumları rədd eləyib, o yorumu mütləqləşdirib, bunun üzərinə dostluq və düşmənlik qurmaqdan gedir söhbət. Bax, təkrar dənə-dənə ifadə edirəm. Dinin özünü deyil də, dinin hər hansı bir anlayış biçimini din yerinə qoyub, bunun üzərinə dostluq və düşmənlik qurub, əks fikri səsləndirənləri düşmən elan eləmək. Konkret olaraq, bu xavaric əxlaqıdır. Və sən, əgər xavaricilərə qarşısansa belə, yəni bunu xavaricilərə qarşı olan birisi olsan belə, bu əxlaq səndə varsa, tənqid edilən xarakter üzərindəsən. Çünki xavarisləri qınayan bu mövzuda, onları qınayan, onların təkfirdə həddi aşdığını deyən insanlar başqa mövzularda həddi aşırlar. Məsələn, necə həddi aşırlar? Bəziləri ilə təkfirdə həddi aşırlar. Yəni, özləri kimi düşünməyən müsəlmanları kafir adlandırırlar. Bəziləri isə bidətçi adlandırmaqla həddi aşırlar. Yəni, kimə gəldi bidətçi demək? Düşünün ki, bugün biz namaz qılan insanlar olaraq məscidlərdəki vəziyyətin nə olduğunu bilirik. Yəni, bugün məscidlərimizdəki vəziyyətin nə olduğunu bilirik. Məscidə gələn insanların mədəni möminləri qoyuram kənara, firqəsindən, etiqadından, məzhəbindən asılı olmayaraq mədəniləri qoyuram qırağa. Digərləri bir-birinə düşmən gözü ilə baxır. Bir-birinə düşmən gözlə baxır. Hətta bugün İslam dünyasının ümumi vəziyyətini dəyərləndirdikdə, istər Ərəb dünyası olsun, istər Türk dünyası olsun, istər öz ölkəmiz olsun, bəlkə də bizim ölkəmizdəki dini vəziyyət digər yerlərə baxanda biraz daha yumşaqdır. Dəyərləndirdikdə görürük ki, konkret olaraq bu xarici, xavaric və bədəvi əxlaqı müsəlmanlar arasında oturuşmuş vəziyyətdədir. Yəni konkret olaraq oturuşmuş vəziyyətdədir. Düşünün ki, bunun ən bariz örnəyi. Öncəliklə sənin kimi düşünməyən başqa fikir mənsublarına qarşı ya kafir deyərək və ya bidətçi deyərək rədd etmə, bunun üzərinə adicə repressiya gəlir. Baxın, bu sadəcə fikirdə qalan bir şey deyil. Yəni, filankəs qrup, filankəs cəmaat, filankəs elm tələbəsini, filankəs hocanı dinləyən insanlar bidətçidir deyilirsə, bunun adicə repressiya gəlir. Salamı kəsin, cənazəsini qılmayın və bənzəri şeylər, yəni repressiya dediyimiz şey gəlir. Bu da müsəlmanlar arasındakı kini artıran səbəb olur. İndi baxın, öncə zid qütblərdəki müsəlmanlara yönəlik bu edilir, sonra getdikcə çəmbər daralır artıq. Səninlə eyni etiqatda, səninlə eyni məzhəbdə, səninlə böyük ölçüdə eyni fikri məktəbə intisab edən insanlar arasında da bu şey tətbiq edilir. Düşün ki, bugün hər hansı bir məzhəbə özünü nisbət edən bədəvi xarakterli insanın, xüsusən vurğulayıram, rəddiyə verdiyi, tənqid elədiyi, salamı kəstirdiyi insanlara baxsan, böyük əksəriyyəti elə özü kimi düşünən insanlardır. Onunla eyni məzhəbə, eyni yola, eyni əqidiyə özünü nisbət edən insanlardır. Düşünün ki, din insanların arasındakı münasibətləri düzəltmək üçün gəlibdir. Sənin təbliğ elədiyin din sayəsində
eyni dinə, eyni etiqada özünü nisbət edən müsəlmanlar bir-birinə salam vermirlər. Düşünün ki, hər hansı bir müsəlman, namaz qalan insan, Quranda onlarla yerdə möminlər qardaşdır ayəsini oxuyur. Onlarla hədisdə Allah Rəsulü sallallahu əleyhi və səlləm qardaşlığa təşviq etdiyini oxuyur. Bu qədər ayə və hədisi oxuduqdan sonra hər hansı dırnaq arası bir elm tələbəsi və hoca deyir ki, sələfdən filan kəs bidət əhli haqqında deyib ki, onlara salam verməyin və repressiyalar hər hansı bir söz. O söz həmin o filan kəsə nisbəti nə qədər səhihdir deyil, bu başqa bir məsələ. Digər tərəfdən, o sözün deyilmə o və bənzəri sözlərin deyilmə kontekstinə baxsaq, o dövrdə, yəni sahabənin yaşadığı dövrdə etiqadi məsələlərdə bidət ortaya çıxaran insanlar haqqında deyilmiş sözü sən durub bu zamanda, hazırki şərtlərdə müsəlmanlara, siravi müsəlmanlara tətbiq etməyin ədalətsizlikdən başqa bir şey deyil. Və bu sözü Quran və hədislərin onlarla ayə və hədisin üzərinə çıxarıb müsəlmanlara tərk edilməz bir qayda olaraq təqdim eləməyin də başqa bir fəlakətdir. Hal-hazırda təəssüflər olsun ki, biz müsəlmanların içərisində olduğumuz hal budur. Təkrar edirəm, ümumən İslam coğrafiyasını dəyərləndirdikdə biz bu halı görmüş oluruq. Və düşünün ki, bu hal-hazır ki, bu vəziyyət hansı hadisələrin fonunda olur? Yəni, bu dediyimiz müsəlmanların bir-birini qırması, heç o qədər önəmli olmayan məsələlər səbəbi ilə bir-birinə dostluq, düşmənlik müəyyən etməsi və bənzəri şeylər hansı situasiyanın fonunda baş verir? Baxın, müsəlmanlar 14 əsr ərzində tarixdə heç bir zaman qarşılaşmadıqları vəziyyətlə qarşı-qarşıyadılar bugün. Müsəlmanlar Allah Rəsulü sallallahu əleyhi və səlləmlə bu yana heç vaxt mərkəzi idarə sistemindən məhrum qalmayıblar. İslam dünyasında belə ağır vəziyyət bir 13-cü əsrdə Monqolların İslam dünyasını işğalı, Abbasilər xilafətini bitirmələri o dövrdə baş verir. Amma həmin o işğal dövrü tez bir şəkildə toparlanır. Yəni bir əsrə qalmadan artıq müsəlmanlar toparlanıb öz güclərini qismən də olsa bərpa edirlər, sonradan yenidən daha güclü şəkildə tarix səhnəsinə çıxırlar. Amma bugünkü vəziyyət odur ki, müsəlmanların yaşadığı torpaqlar fiziki işğala məruz qalmaqla yanaşı zehni işğal var. Və bugün biz yaşadığımız ümumi vəziyyəti dəyərləndirə görürük ki, müsəlmanlar mərkəzi idarə sistemindən məhrum qaldıqları üçün parça-parçadılar və bu parçalanmışlığın nəticəsi olaraq bugün dünyanın çox fərqli bölgələrində minlərlə müsəlmanlar dünyanın bütün insanlığın gözü önündə öldürülür. Baxın, sən məscidə gedən, namaz qılan bir insan olaraq bu qədər müsəlmanın öldürüldüyü bir ortamı görürsən. Bununla paralel, bugün dünyanı və yaşadığımız cəmiyyəti dəyərləndirə görürük ki, insanlar Allahın ən təməl haqlarını bilmirlər. Yəni, ən təməl Allah olan onlardan istədiyi hər şeylər nədir, bunu bilmirlər. Bugün sənin mənim yaşadığımız cəmiyyətdə insanlar Allahı inkar edə bilirlər. Allaha şərik qoşurlar, ahirəti inkar edirlər. Nə qədər insan ahirəti inkar edir? Bunlar ən təməl etiqad məsələləridir. Bugün insanların əksəriyyəti faizə düşürlər. Düzdür? Allah Quranda faiz haqqında necə təhdid edici ifadələr bildirir, bunu namaz qılan insanlar bilirlər. Bugün insanların əksəriyyəti içki içirlər. Hər il Azərbaycanda içkiyə xərclənən pulların statistikası açıqlanır. Çox qorxunç rəqəmlər var. Rahat bir şeydə içki içilir. Bugün açıq saçıqlıq hansı həddədir? Sən də bunu bilirsən, ey məscidə gələn namaz qılan insan. Sən də bunu bilirsən. Bugün Allahın haram qıldığı şeylər hamısı hansı vəziyyətdədir bu cəmiyyətdə? Bunu görürsən, bilirsən. Düşünün ki, belə vəziyyətdə yaşayan müsəlmanın əsli gündəmi nə olmalıdır? Əsli gündəmi öncəliklə özünü, ailəsini necə qoruya biləcək və yaşadığı cəmiyyəti Allahın ən əsas bildirdiyi şeylər nədir? Onları necə çağıracaq bu olmalıdır. Müsəlmanın əsli gündəmi bu olmalıdır. Baxın, axirətin inkar edildiyi bir yerdə başqa məsələlər bu fonda danışıla bilməz heç vaxt. Çünki biz baxırıq ki, Məkkə dövrü axirətin inkar edildiyi dövrdür. Quranda enən ayələr daha çox bu məsələ üzərindədir. Bugün ateizm, deizm, digər agnostizm nələr olursa olsun, hansı şəkildə yayılır universitetlərdə, sosial mediada, hansı şəkildə yayılır bunu görürsən. Bugün bütün haramlar hansı vəziyyətdədir? Gəncliyin içərisində olanlar, gənclərin içərisində olduğu haramların nə olduğunu bilirlər. Zina hansı vəziyyətdədir bunu bilirlər. Belə bir ortamda düşünün ki, dindən olmayan və ya dinin hər hansı bir yorumu üzərindən namaz qılan insanlar bir-birinə düşmən kəsilirsə, bunun adı şüursuzluqdan başqa bir şey deyil. Bazarda isə yumşaq kəlməyə istifadə eləməyə çalışıram. Bundan başqa bir şey deyil. Çünki sən bir müsəlman olaraq Allahın bax dediyi yerdən baxmaqla mükəlləfsən. Allah təala nəyə qəzəblənir? Allah axirətin inkarına qəzəblənir. Şərik qoşulmasına qəzəblənir. Faizə qəzəblənir, içkiyə qəzəblənir, zinaya qəzəblənir. Allah bunları qadağan edib. Sənin amma gündəmin bunlar deyil. Sənin gündəmin
Bu cəhənnəmə gedən topluluğu biz necə qurtara bilərik, necə bunlara dəvət verərik deyil. Sənin gündəmin Allahın haqqları tapdalanır. Bu haqqları biz necə bərpa eləyə bilərik? Yəni necə insanları Allaha çağıra bilərik deyil. Sənin gündəmin nədir? Hansısa bir adam, belə deyək, hansısa bir namaz qılan insan filan kəs, belə deyək, alimə dil uzadır, bu ona cavab verir, o buna cavab verir və özünü müdafiə də hansı şəkildə aparılır? Bizim müdafiə elədiyimiz hər hansı bir alimə filan kəs dil uzadır, tənqid eləyir. Tamam, cavab verərsən, amma sənin əsli gündəmi bu ola bilməz. Sənin müdafiə elədiyin alimə dil uzadılır deyə əsəbləşən, qəzəblənən insan Allah inkar edilərkən, Allaha şərik qoşularkən, Allahın Quranı inkar edilərkən bu qədər qəzəblənmədin. Allah Rəsuluna lağlağı edilərkən bu qədər qəzəblənmədin. Bu qədər qəzəblənmədinsə demək ki, sənin din alğında ciddi şəkildə bir problem var. Bugün təəssüflər olsun ki, müsəlmanların əksəriyyətinin vəziyyəti budur. Baxın, bugün müsəlmanların içərisində olduğu vəziyyəti dəyərləndirən hər kəs bilir ki, bizim ümmətimiz geridədir. Geridə qalmışlığımızın çox fərqli səbəbləri var. Hamısına bir dərsdə təbii ki, toxuna bilmərik. Əsas səbəblərdən birisi nədir? Müsəlmanlar elmdən uzaqdılar, oxumaqdan uzaqdılar, təhsildən uzaqdılar, doğru düzgün bilgidən uzaqdılar. Amma baxın ki, adamların belə bir gündəmi yoxdur. Və ən təməl məsələ, niyə görə müsəlmanlar bu vəziyyətdədir? Çünki əksəriyyətində bədəvi əxlaqı var bugün. Çünki müsəlmanların əksəriyyəti oxumurlar, təəssüf olsun ki. Niyə möminlərin əksəriyyətinin gündəmi bu dediyimiz məsələlərdir? Çünki möminlərin əksəriyyətinin gündəmini dırnaq arası elm tələbələri və hocalar formalaşdırır. Və bu elm tələbələri və hocalar özləri oxumaqdan, savaddan, intellektdən uzaq olan insanlar olduqlarına görə bundan artıq cəmiyyətə təqdim edəcəkləri bir şeylər yoxdur. Çünki məşhur bir elm adamının belə bir sözü var idi. Başqa alternativi olmadığı üçün şəriət oxumağı seçənlərdən ümmət bundan artıq fayda görə bilməz. Başqa alternativi olmadığı üçün şəriət oxumağı seçənlərdən ümmət bundan artıq fayda görə bilməz. Əksəriyyəti oxuduğunu anlamaqdan aciz olan insanlar olduğu üçün bugün müsəlmanların önünə çıxıb din çatdıran insanlar, əksəriyyəti oxuduğunu anlamaqdan aciz olan insanlar olduğu üçün təqdim elədikləri də budur və ətraflarındakı az sayılı insanları özlərinə bağlamaq adına öz təqdim elədikləri yorumu, təqdim elədikləri metodu az qala ayə və hədis kimi insanlara təqdim eləyib, bunun üzərindən müsəlmanları parçalayırlar. Bu qeyd etdiklərimiz üzərindən çox danışmaq olar. Bunları qeyd etməklə də biz yenə də bu mövqeyini də sərgiləyən müsəlmanlara qarşı hər hansı bir kinimiz yoxdur. Biz Allaha dua edirik ki, ey Rəbbimiz, qəlblərimizdə iman edənlərə qarşı bir kin saxlama. Biz yenə də bütün möminlə qardaşlarımızı, bacılarımızı, yəni bütün müsəlmanları Allah üçün sevirik və istəyimiz, niyyətimiz odur ki, möminlər arasında qardaşlıq bağ formalaşsın. Möminlər bir-birlərinə qarşı kinlə baxmaqdan qurtulsunlar. Çünki Allah-u Teala öz kitabında bildirir ki, parçalanmayın, bir-birinizlə çəkişməyin, yoxsa gücünüz gedər, küləyiniz gedər, deyir Allah-u Teala. Və bugün biz o vəziyyətdəyik. Təkrar gücümüzün qayıtması üçün də möminlər arasındakı birliyin, bərabərliyin yenidən təsis edilməsi lazımdır. Elhamdülillahi Rabbil Aləmin.